Salam uşaqlar, bugünkü dərsimiz article mövzusudur. İngilis dilində article, the article bu şəkildə yazılır. The article deməli köməkçi nitq hissəsidir ki, əsasən isimlərlə işlənir. İngilis dilində iki cür article vardır. The indefinite article, indefinite və the definite article. The definite article, yəni the indefinite article qeyri-müəyyənli article deməkdir. Buna aiddir. Qeyri-müəyyənli article'ımız and-dir. The definite article isə müəyyənli article olan z-dir. Bunların işləmə məqamları təbii ki, ingilis dilində fərqlidir və biz bunları nə zaman işlədəcəyik? Bugün bunu öyrənəcəyik ki, əsasən hansı isimlərin qarşısında, mövzu olaraq hansı söhbət zamanı ismin qarşısında biz bu artikelləri işlədəcəyik. Əsas birinci bölmədə burada qeyri-müəyyənli article haqqında danışacağam. The indefinite article, qeyri-müəyyənli article, yəni ümumiyyətlə article əsasən ismin qarşısında işlənir. Birinci qayda ismin qarşısında işlənir. Yəni an, həm də z article üçü də ismin qarşısında işlənir. İndi biz hər ayrı qruplar şəklində öyrəndiyimiz kimi biz bunu qeyd etməliyik ki, an article-ın işlənməsi isimdə başqadır, z-də isə başqadır. Bu günləri an article qeyri-müəyyənli article-dan danışacağıq. An article deməli işlənir sayıla bilən tək isimlərlə. Sayıla bilən tək isimlərlə. Sayıla bilən tək isim. Əsasən ismin sayıla bilən olması an article. Çünki an özü bir mənasını verir, həm də miqdar sayı olaraq bir deməkdir. Sayıla bilməyən isimləri də saymadığımız üçün ona görə də məntiqi olaraq sayıla bilməyən isimlərlə an article-ını işlətməyəcəyik. An article sayıla bilməyən isimlər heç vaxt işlənməyəcək və sayıla bilməyən isim olmaz. Başqa hansı isimlərlə olmaz? Təbii ki, cəm isimlə olmaz. Çünki an article özü təkliyi bildirir. Təkliyi bildirir. Yəni nə deməkdir? Bir. Mənası bir, əsasən say mənasında işlədə bilərik. Məsələn, bir qələm, a pen də deyə bilərəm və yaxud da one pen də deyə bilərəm. A pen bərabər də one pen. İkisi də eyni şey deməkdir. Yəni, an article əsasən təkliyi bildirir. Bu zaman sayıla bilən tək isimlərlə işlənir. Özündən sonra sayıla bilməyən ümumiyyətlə isim gəlməz, cəm isim gəlməz. Keçək digər məqama. Yəni, əsas məqam budur və isimlərdən hansı sayıla bilən tək isim dedik ki, məsələn, bəs onlarda nəyə baxmalıyıq ki, sayıla bilən isimlərdə biz necə bölüşdürəcəyik? Deməli, əgər səslərə baxacağıq. Oxunuş zamanı samit səsdir ilk gələn söz. Article oxunuş sözün tələffüzündə gələn isim ilk hərfi samit səs ifadə edilirsə, samit səslənirsə, samit səslərin qarşısında ümumiyyətlə article tələffüz zamanı kimi oxunur. Tələffüz zamanı kimi oxunur və samit səslərin qarşısında işlənir. Samit səslərin qarşısında işlənir. Yəni, bizim dən sonra gələn isimlər samit səslə başlayırsa, samit səs, yazılış yox, fikir verdi səs deyirəm. Samit səslə başlayırsa, biz burada article-ını işlədəcəyik. Yəni, əgər səsdən, məsələn, elə ola bilər ki, samit səs tələffüz zamanı, yəni səsə baxmalı, tələffüzünə baxmalı. Məsələn, yazılışında bizdə ola bilər ki, U səsi, ingilis dilində bir neçə hərfi, ingilis dilində U səsi, məsələn, U hərfi bir neçə səsi ifadə eləyir. Məsələn, U səsini ifadə eləyən zaman, bu zaman o samit səs olur. Yəni, samit səs olduğu üçün, U səsi, samit səs olduğu üçün, bir dəqiqə, deməli, bir dəqiqə, samit səs olduğu üçün bu zaman onun işlənməsində article-ını işlədəcək. Yəni, o demək deyil ki, U hərfi saitdir. Azərbaycan dilində olduğu kimi mən bunun qarşısında ən işlədim. Xeyr, əgər yəni article əgər samit səslənmə zamanı samit səslə ifadə edirsə, tələffüz zamanı, bu zaman qarşısında article işlənir. Deməli, samit səslərin söz samit səslə başlayırsa, qarşısında article işlənəcək.
Bu şəkildə ən artiklı isə həmişə saitlə başlayan səsin qarşısında, ismin qarşısında işlənir. Saitlə başlayan səs, sait səslə, daha doğrusu belə yazaq, sait səslə. Sait səslə başlayan ismin qarşısında işlənir. Başlayan ismin qarşısında işlənir. Sait səs. Ət ən işlənir və onun oxunuşu da bu şəkildə ən oxunur. Keçək növbəti qaydaya. Yəni ən artiklı ümumiyyətlə dedik ki, tək isimlərlə işlənir, cəm sayıla bilmə isimlə işlənməz. Başqa işlənmə məqamı bəs biz nə zaman istifadə edəcəyik? Deməli, əgər ümumiyyətlə iki isim yanaşı gələrsə, bu zaman biz dedik ki, iki isim yanaşı gələrsə, bu zaman artikl sonuncu isimlə üzlaşır hər zaman. İki isim yanaşı gələrsə, artikl sonuncu isimlə uzlaşır. Uzlaşır. Gəlin buna baxaq. Məsələn, an iron door, dəmir qapı. Düzdür, buradakı isimimiz bizdə baxırıq. Deməli, iki isim var, dəmir və qapı. İkinci isimimizə baxırıq, door, qapı sayılır. Iron'sı sayılmır. Yəni, deyə bilmərik ki, iron sözü metal qrupuna daxildir, sayılmayan isimdir. Bu zaman artikl işlətməyəcək. Xeyr, biz bu zaman ən artiklımızı ikinci isimlə uzlaşdırırıq. Yəni, iki isim yanaşı gələndə artikl sonuncu isimlə uzlaşır. Həmişə belədir. Əgər arasında of işlənməyibsə, yaxud da ismin yeri çalı deyilsə. Yəni, sadəcə isim və isim yanaşı gəlməsində artikl ikinci isimlə uzlaşır. Amma burada gələn artiklın ən olması isə birinci ismə görə olacaq. Deməli, burada baxın, iron deyirəm. Sait səs gəldiyi üçün burada gələn, deməli, artiklın işlənməsi artiklın işlənməsində ən olmasında birinci isim baxırıq ki, birinci isim sait səs olarsa ən işlənəcək. Sait səs olduğu üçün biz burada ən iron-dur. Amma əslində door sözündə deyə bilərik ki, samit səslə başlayır. Yox, biz nəyin qarşısında işlədirik, ona baxırıq. Yəni, qarşısında işlənən sözə görə uzlaşır. Qarşısında işlənən sözə görə uzlaşır. Yəni, yaxud da ən olması qarşısında işlənən sözə görədir. Amma artiklın işlənib işlənməməsi isə bizdə ikinci isimə baxacaq. İkinci isim sayılırsa və təkdədirsə, ən artikl işlənəcək. Sayılmırsa, cəmdədirsə, artikl işlənməyəcək. Bu bir. Keçək növbəti qaydaya. Növbəti qayda. İsim haqqında ilk dəfə danışılırsa, bu zaman biz ən artiklından istifadə edəcəyik. Yəni, məsələn, deyirəm ki, mənim maşınım var. Deyəcəm ki, I have got a car. Mənim bir maşınım var. Gördüyünüz kimi, ilk dəfə danışılan zaman məlumat verirəm. Yəni, məlumat xarakterli bir informasiya, bir məlumat verirəmsə ki, mənim bir maşınım var, yəni mənim maşınım var. Bu zaman ən artiklından istifadə edəcək ismin qarşısında. Amma mən daha sonra artıq burada məlum oldu da bizə ki, mənim maşınım var. Sonra həmin maşın haqqında artıq onun haqqında danışıramsa, maşınım qırmızıdır, yəni bu haqda məlumat verirəmsə, artıq Z işlənəcək. Biz bunu növbəti dəstək edəcəyik. Artıq yəni bizə məlumdur, müəyyəndir. Bu zaman müəyyənlik artiklından istifadə edəcəyik. İsmin qarşısında Z car, məsələn, tutaq ki, is red. Maşın qırmızıdır. Yəni, ilk dəfə danışılırsa, bir isim, mövzu haqqında informasiya, məlumat alırıqsa, bu zaman cümlədə işlənən ismin qarşısında ən artiklı işlənəcəkdir. Daha sonra ən artiklı bir deməli şəxsin və əşyanın kim və nə olduğunu bildirən zamanda işlənir. Yəni, məsələn, tutaq ki, mən özüm haqqında məlumat verirəm və yaxud qardaşım deyirəm ki, my brother is a student. Bu da əslində elə informasiya, məlumat vermək mənasında deyə bilərik ki, bir tələbədir. Mənim qardaşım bir tələbədir, mənim qardaşım tələbədir. Yəni, şəxsin kim olduğu haqqında mən məlumat verirəm. Və yaxud da bu, this is a book. Bu kitabdır, bu bir kitabdır. Gördüyünüz kimi, burada isimin qarşısında artikl işlənəcək. Yəni, həm məlumat belə ümumiləşdirsək,
həm ilk dəfə bir mövzu haqqında danışılarsa, bir şəxsin və yaxud da əşyanın kim və yaxud nə olduğunu bildirən zaman hər zaman qeyri-müəyyən olduğu üçün bizə o zaman an artiklı işlədəcək. Yəni məntiqi olaraq belə yadda saxlaya bilərik. Daha sonra zaman bildirən sözlərlə an artiklı işlənir onların arasında. Məsələn, yəni wait a minute. Bax ki, mən demək istəyirəm ki, bir dəqiqə gözlə. Wait a minute. Bir dəqiqə gözlə. Burada əslində bir mənasındadır, amma zaman bildirən sözlər var ki, onlarla da an artiklı işlənir. Daha sonra biz növbəti danışacağıq. An artiklının işlənməsi. Daha çox kəmiyyət bildirən sözlər var ki, yəni ölçü vahidləri də vaxt, məsafə, məbləğ, ölçü. Buna deyə bilərik əslində bayaq dediyimiz kimi once a week, həftədə bir dəfə. Once a week. Məsələn, 1 kilo, a kilo. Əsasən 3 times a day. Gündə 3 dəfə. 3 times a day. Aslında görürsünüz burada bir mənasında deyil, gündə 3 dəfə deyirəm. 3 times a day. Burada yəni zaman mənasıdır. Və yaxud da məbləğ, ölçülü bildirən sözlərdir ki, burada ölçüsünü göstərir. Əsasən burada bir mənasındadır. Bir mənasını ifadə edən zaman həmişə an artiklı işlənir. An artiklı işlənəcək 90%. Əgər bir mənasını ifadə edirsə, miqdar sayı olaraq bir kitab, bir dəftər, bir həftə, 1 kilo. Burada an artiklından istifadə olunur. Və yaxud da burada zaman mənası olaraq 3 times a day, gündə 3 dəfə. Burada artıq bunun zaman bildirən söz birləşməsi daxilində işləndiyini göstərir. Daha sonra biz deyə bilərik there is, zera ifadələrində there is, zera yox, özür istəyirəm, there is, there was. There was, çünki zera cəm isimlə işlənir. There is, there was-dan sonra bilirik ki is, was tək xəbərlərdir, to be-nin tək formalardır. Biri indiki zaman, birisi keçmiş zamanı bildirir. Bunlardan sonra bilirik ki isim there is, there was-dur və yaxud zeradır. Bunlar necə uzlaşır? Özündən sonra gələn ilk isimə görə uzlaşır. İlk isim təkdədirsə there is və yaxud da there was keçmiş zamanda, cəmdə isə zera işlənir və ona görə də burada bizim sayıla bilən tək isim gələrsə, there is, there was demədən sonra sayıla bilən tək isim gələrsə, o zaman an artiklı ismin qarşısında işlənir. Deməli yazacağıq an artiklı, üstə gəl sayılan tək isimlər. Sayılan tək isim. Deməli there is, there was-dan sonra sayılan tək isim gəlirsə, hökmandır ki, onun qarşısında an artiklı işlənəcək. Daha sonra have. Have-li birləşmələr. Have fiilindən sonra bayaqlar dedik, mənim bir qardaşım var, takdirəm. I have a brother. Have-dan sonra məlumat verdiyimiz üçün tək isim gələrsə, bu zaman qarşısında an artiklı işlənir. Və yaxud da have-li birləşmələr var ki, o zaman biz have birləşmələr var ki, deməli yazaq have-li birləşmələr. Bu əsas leksik mənasını ifadə etmir, sadəcə birləşmə şəklində olur. Have-li birləşmələr də have-lə digər ismin qarşısında artiklı işlədəcəyik. Bu zaman have a rest. Məsələn, istirahət etmək. Gördüyünüz kimi özü tərcümə olunmur. Sadəcə birləşmə daxilində istirahət etmək. Have a rest. Yəni have-li birləşmədir. Bu bütövlükdə işlənir. Have-li birləşmələrdə sözlərin qarşısında have-dan sonra an artiklı işlənəcək. Daha sonra nə deyə bilərik? Have a rest, have a good time, yaxşı vaxt keçirmək. Bunu daha bir nümunə yazaq. Have a good time, yaxşı vaxt keçirmək. Yaxşı vaxt keçirmək. Yəni have-li birləşmələrdə have-dan sonra hər zaman an artiklı ismin qarşısında işlənəcək. Daha sonra deməli daha sonra biz have-li dedik, qeydi, xüsusi qeydi yadda saxlayırıq. Qeydimiz var. Qeyd nədir? Qeydimiz. Have-li birləşmələrdə hər zaman işlənməyəcək. O hansı haldadır? O hansı haldadır ki, have yemək deməli bildirən məsələn qənaətə etmək və yaxud da nahar yeməyi yemək, axşam yeməyi yemək. Bu birləşmələr daxilində isə have-də sonra artiklı işlənməyəcək heç vaxt. Tutaq ki, mən have a breakfast desəm, bu yanlışdır. Breakfast.
nahar etmək deyirəm. Burada e artiklı işlənmir. Yəni yemək birləşmələrində heç vaxt have-dan sonra artikl işlənməyəcək. Qeyd edirik bunları hansılardır? Have breakfast, have lunch. Yəni bunlar tək işlənir. Have breakfast, have lunch, have dinner, have supper. Gördüyünüz kimi burada artikl işlənmir. Çünki yeməkli ifadələrində yemək birləşmələrindəki bu nahar yeməyi, qəynaltı yeməyi, axşam yeməyi, səhər yeməyi bu birləşmələr daxilindəsə have-dan sonra heç vaxt həmin isimlərin qarşısında e artiklı işlənməyəcəkdir. Daha sonra əsasən biz yəni artiklının ümumiyyətlə artiklın işlənmədiyi halı ayrıca keçəcəyik. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, biz ismin qarşısında işlənir və əsasən ismin qarşısında yalnız nə işlənərsə artikl işlənə bilər. Yəni artikl ismin arasında yalnız sifət daxil ola bilər. Yəni an artiklı, üstəgəl sifət, üstəgəl isim. Yalnız bu şəkil doğrudur. Bu şəkildə yəni artikl işlənə bilər. Çünki bu yəni artiklı sifətə yox, ismə aiddir. İsimlə uzlaşacaq. Sifət sadə təyin edici rolunu oynayır. Qalan digər hallarda isə yəni artiklı, yəni say gələrsə, məsələn, çünki say biz deyirik ki, saydan sonra necə isim gəlir? Cəm isim gəlir. Ona görə yəni artikl işlənməz. Əvəzlik gələrsə, əvəzlikdə maidi, məsələn, yəlik əvəzlidir, işarə əvəzlidir, yəlik, işarə. Bu əvəzliklər gələrsə əsasən bunlardan sonra bunların qarşısında heç vaxt həm özündən əvvəl, həm də özündən sonra əvvəl və sonra artikl işlənməz. Burada artikl işlənmir. Üstəgəl isim. Burada deməli özündən, yəni say və əvəzlikdən əvvəl də, say və əvəzlikdən sonra da artikl işlənməz. Artikl işlənməz. Yalnız sifət gələrsə, ismin qarşısında sifət gələrsə, o da sifətin qarşısında artikl işlənəcək. Yəni bu zaman biz deyə bilmərik ki, hə, ismin qarşısında hər zaman artikl işlənir. Biz belə işlədik. Sifət bu olmaz. Sifət üstəgəl an artiklı, üstəgəl isim. Bu yanlışdır. Düzdür, ismin qarşısında işlənir, amma orada sifət varsa, sifətin qarşısında işlənməlidir. Yəni bu şəkildə dediyimiz kimi doğrudur. Bu qaydanı mütləq şəkildə yadda saxlayın. Daha sonra yəni artiklın işlənmə məqamına baxsaq, what ifadəsi ilə, what ilə başlayan nida cümlələrində. Nida cümlələrində what ilə başlayır, amma bu nida cümlələrində what ilə başlayan nida cümlələrində tək isim, sayıla bilən tək isim işlənərsə, bu zaman whatdan sonra deməli what belə işlənəcək. Üstəgəl, yəni artiklı, üstəgəl. Burada isim tək də işlənə bilər. İsmin qarşısında sifət də işlənə bilər. İkisi də doğrudur. Sifət üstəgəl isim. Yenə də bizim artiklımız isimlə uzlaşır. Yəni isimdə sayıla bilən tək isim olarsa, sayılan cəm isim aid deyil, sayılmayan isim aid deyil. Sayılan tək isim olarsa. Bunu yadda saxlayırıq ki, əgər isimimiz sayılan tək isimdirsə, what ilə başlayan nida cümlələrində, nida cümlələrimiz ki, what və yaxud da how ilə başlaya bilər. How da işlənmir, yəni artiklı heç vaxt işlənmir. Amma what ilə başlayan nida cümlələrində isə deməli sifət isim gələ bilər whatdan sonra və yaxud da boş tək isim işlənə bilər. Bu zaman ismin qarşısında həmişə sayılan tək isimdirsə, an artikl işlənəcək. Cəm isimdən, sayılmayan ismdən, yəni ismə baxmalıyıq ki, sayılmayan isim isə, cəm isim isə bu zaman artikl işlənməyəcəkdir. Məsələn, nümunə yazaq. What an interesting book. What an interesting book. Nə maraqlı kitabdır. Nida cümləsi. Nə maraqlı kitabdır. Daha sonra miqdar sayılarından biz dedik ki, qarşısında heç vaxt isim artikl işlənməz. Hansı halda bu sayılarla, yalnız bu sayılarla yazırıq ki, yalnız qeyd edirsiniz ki, yalnız bu sayılarla işlənir. Sayın qarşısında biz dedik ki, işlənmir. Sayın qarşısında ümumiyyətlə sayın qarşısında işlənmir. Yalnız bu sayılarla an artiklı işlənəcək. An artiklı işlənər. Gəlin baxaq hansı sayılardır bunlar.
Çox azdır. Yəni bunlar mənasında tək mərtəbə vahidləri olanlarda ən çox 100, 1000, milyon, milyard. Bu saylarla 4 dənə saydır ki, yalnız bu sayların qarşısında artiklı həmişə işlənir. Yəni silim çünki sami səslə başlayır deyə elə artiklını götürəcəyik. Yəni hansı sözlər oldu? 100, 100, milyon, thousand, daha doğrusu 1000, thousand, 100, 1000. Yəni mərtəbə vahidlərdə ondan yuxarı 100, 1000, milyon, milyard, milyon və bilyon. Milyon və bilyon. Bunlar da milyard və milyon. Demək ki, biz dedik ki, yalnız bu saylar olarsa 4 dənə sayda əzbərləyirsiniz. Bu 4 dənə saydır ki, 100, 1000, milyon, milyard mərtəbə vahidləri ki, bunların qarşısında hər zaman artiklı işlənəcək. 100, məsələn, people. Burada hamısına birləşik elə people sözü gəlir. People və bir qayda var ki, isim cəmdə olacaq. Çünki bu biz dedik birdən bir one miqdar sayından başqa digər miqdar sayından sonra gələn isimlər həmişə cəmdə gəlir. Mütləq bunu yadda saxlayırıq. Cəm isim gəlməlidir. Nə olsun? Burada article işlənir. Article sadəcə bu saylara aiddir. 100 people, 1000 people, a million people, a billion people. Yəni bunlar miqdar sayı olduğu üçün birdən yuxarıda da saya bilirik. Yəni çox olduğu üçün həmişə fərqi yoxdur. Qarşısında article hər zaman işlənir, amma özündən sonra gələn isim cəmdə olmalıdır. Tək bir hal var ki, o zaman article işlənmir. Bu offla işlənərsə bu sözlər, yəni bu saylar offla işlənərsə o zaman hər iki tərəf cəmlənir və 100 olduğu kimi qalmır. Hundreds olmalıdır. Cəmdə olur. Hundreds of people. Bu şəkildə. Yüzlərlə xalq deməkdir. Bu həm hundreds, həm dördünə də aiddir. Bu zaman qarşıda article işlənməyəcəkdir. Biz bunu bu şəkildə qeyd edək. Hundreds of people, thousands, of, bunları elə mən belə yazım, daha əlverişli olar. Millions, billions. Bunları əgər of varsa ortada, yəni offla aralarında of işlənibsə, ismlə qarşısında of işlənibsə, hər zaman bu tərəfdə cəmdə olur. Cəmdə olur. Təkdə işlənsə səhvdir. Tək olmaz, article olmaz. Article-da olmaz, olmaz, olmaz və cəm isim olmalıdır. Hər iki tərəf cəmlənir. Hər iki tərəf cəmlənir. Bu qeydləri mütləq şəkildə öyrənməlisiniz ki, of incə məqamlardır. Çünki 100 people bu şəkildə olur. Əgər offla işlənirsə, hər iki tərəf cəmlənir, article işlənməz. Daha sonra kəmiyyət bildirən sözlər var ki, yəni such, quite, rather, very, bu kimi sözlər var ki, bunlardan sonra deməli such hansılardır? Quite, such, quite, rather, such, quite, rather və very. Very'dən əvvəl işlənəcək. Bunları such, quite, rather bildirək ki, such, quite, rather'dan sonra sifət üstə gəl isim işlənir əsasən. Məsələn, such belə, elə deməkdir. Quite də elə tamamilə, rather da olduqca. Məsələn, olduqca çox gözəl qız. Rather, such elə gözəl qız. Such a beautiful girl. Beautiful girl. Such a beautiful girl. Olduqca gözəl qız, çox olduqca gözəl qız. Burada isimimiz təbii ki, sayılan olarsa, sayılan tək isim gələrsə, such, quite, rather'dan sonra ismin qarşısında sonra article işlənəcək. An article sayılan tək isim. Yəni burada sifət işlənə bilər, araya sifət daxil ola bilər. İsimimiz isə mütləqdir ki, sayılan tək isim olsun. Yenə də cəm isim olarsa daxil deyil. Sayılmayan isim olarsa daxil deyil. Yəni hansı halda olar?
Such quite razıdan sonra həmişə isim, sifət isim işlənə bilər, arada sifət işlənə bilər, isim təkdə işlənə bilər. Əgər ismimiz sayılan tək isimsə, o zaman such quite razıdan sonra həmişə e artiklı işlənəcək, en artiklı işlənəcək. Və very demək istəyirəm ki, very-də isə tərsinədir. Yəni very-də isə very-nin qarşısında işlənəcək. Məsələn, deyirəm ki, çox qəşəng qız. A very nice girl. Burada isə artiklı deməli yenə də girl-lə uzlaşır. Burada da girl-lə uzlaşırdı. Deməli, a very nice girl görürsünüz ki, buradakı very-dən əvvəl işlənəcək. Burada such quite razıdan sonra very-dən əvvəl. Yəni qeyd eləyək üstəgəl very. Üstəgəl isim. Sayılan tək isim olarsa. Sayılan tək isim olarsa, yenə də bu şəkildə very-dən əvvəl. Artikl əvvəl gələcək. Burada isə sonra gəlir. Əvvəl işlənir. Bunları bilməliyik. İndi keçək növbəti qaydamıza. Bu yemək adlarını bildirmək istəyirəm ki, əslində əsasən yəni bunlar 90% sayılmır, amma onların qarşısında təsviredici təyin işlənərsə, məsələn dadlı yemək, ilk yemək, yəni onların qarşısında təsviredici təyin olarsa, yəni həmin sözləri izah edilərsə təyin vasitəsilə, o zaman sayılmamağına baxmayaraq həmin deməli burada qarşısında qarşı tək yox, yalnız sifətlə işlənərsə, yəni qarşısında sifət işlənərsə, bu zaman məsələn artikl işlənəcək sifətin qarşısında. Yəni en artikl üstəgəl sifət, üstəgəl yemək adları, yemək isimləri. Bunlara nələr daxildir? Breakfast, dinner, lunch, breakfast, dinner, lunch, ayaqları bildirdik bunları, supper. Ki bunların qarşısında en artiklı əgər sifət işlənərsə, yəni qarşısında yemək isimlərinin qarşısında sifət işlənərsə, bu zaman en artiklından istifadə olunacaq. Məsələn, delicious lunch. Dadlı qarniyaltı. Gördüyünüz kimi burada artiklı işləndi. Nə zaman işlənməz? Təbii ki, bayaqlar dedik, sifət gəlməzsə. Yəni biz bunu belə yazaq. En artikl, üstəgəl sifət, üstəgəl yemək isim. Yemək bildirən bu isimlər, o əzbərli 4 dənə isimdir. Əsasən, yemək bildirən isimlər. Əgər arada sifət işlənməzsə, en artiklı da bu zaman işlənməyəcək. Çünki bu isimlər nədir? Sayılmır. Sayılmır. Əgər sifət gələrsə, o zaman artiklı işlənəcək. Sonra millət adlarıdır ki, təkdə olan millət adları var ki, həmin millət adlarında, məsələn, Çinli, Azərbaycanlı, Rus. Mən millət adında əgər tək bir insandan danışıramsa, yəni o zaman mən en artiklı istifadə edə bilərəm. Z artiklı işlənməzsə, burada Z artiklı da işlənə bilir qarşısında. O zaman xalqı bildirir. Amma en artiklı işlənəndə isə tək bir insanı bildirir. Yəni belə qeyd eləyək, tək bir şəxsi bildirir. Təkdə olan millət adları deyəndə, yəni tək millətə mənsub belə yazaq, daha da fikrimi daha aydın başa salım. Millətə mənsub bir şəxsdən danışıramsa, bir şəxs yaxud da insandan danışıramsa ki, həmin milləti məxsus bir Çinli demək istəyirəmsə, o zaman qarşısında deməli en artikl işlənəcək. En artikl üstəgəl tək bir millət, tək bir şəxs, millətdən aid olan sözü işlədəcəyik. Məsələn, Chinese. Ümid edirəm fikrimi başa düşdünüz. Yəni təkdə olan millətə mənsub olan bir söz, millətə mənsub olan həmin sözü tək bir şəxsi bildirirəmsə, məsələn bir Çinli, bir Rus deyirəmsə, yəni o insanı bildirirəm, değil mi? Ona görə en artiklından istifadə edəcəm. Amma Z olarsa, Z artiklında da keçəcək. Z olarsa isə bu xalqı bildirir, artıq cəmlənir. Məsələn, Chinese, Çin xalqı deməkdir. Bu artıq cəmdə sayılır. Çin xalqı, artıq cəmliyi bildirir. Topluluğu bildirir. Cəmdə olur. Cəmliyi bildirsin, cəmdə olur. Xəbər də cəmdə işlənəcək. Xəbər cəm. Amma tək olanda qarşısında en artiklı işlənirsə, deməli bu təkdədir.
təkdədir. Çayınız təkdədir, xəbər də təkdə olur. Təkdədir. Aha, mənası belə olacaq. Bir Çinli. Yəni Çinli insan, bir Çinli və xəbər də təkdə olacaq. Xəbər tək. Bu şəkildə. Daha sonra qeyri-müəyyən artiklı bir də birləşmələr daxilində bəzi ifadələr var ki, onların arasında işlənir. Həmin sözlərdə əzbərləmək lazımdır. Məsələn, to tell a lie, yalan danışmaq. In a day, bir gündə, bir günə. To be in a hurry, tələsmək. In a friendly way. Yəni birləşmələr daxilində var ki, onları əzbərləməlisiniz. Bir də əsas qeydləri vurğulamaq istəyirəm ki, qeyd hissəsinə keçid eləyək. Qeyri-müəyyən artikl haqqında qeydlərimizi qeyd etmək istəyirəm ki, bunları bilməlisiniz. Nədir? Biz bayaqlar dedik ki, n artiklı samitlə yazılıb, amma sahitlə tələffüz olunan sözlər var. Onları bilməliyik ki, tələffüzünə baxmalıyıq. Yəni orada tələffüzündən asılıdır n artiklın işlənməsi. Məhz bu sözləri əzbərləyin. Samitlə yazılıb, amma sahitlə tələffüz olunan sözlər. Bunların qarşısında hər zaman sahitlə tələffüz olunduqca n artiklından istifadə olunacaq. Qeyd eləyək bunları. Deməli, n zaman həmişə belə olacaq. Bu sözləri əzbərləyək. Hour sözləri əzbərləyək. An hour, yəni ki, bir saat. Honorary, şərəfli. An honorary, honor, şərəf. Şərəfli sözünü yazmayaq, çünki bu sifətə daxildir. Sadəcə bunu nə üçün qeyd etdim? O sifətlər var ki, bayaqlar dedik, sifət isim olarsa şərəfli bir peşədir. Tutaq ki, orada da ya da qeyd edilir ki, məsələn, orada sifətdir, yazaram ya da honorary. Bu sifətdir. Amma onun yəni sifət isim gələrsə, bu şəkildə n artiklı istifadə olunacaq. An hour, deməli, honorary, honor. Gördüyünüz kimi h səsi vermir. Yəni h səsi deyil, burada honor, yəni şərəf, ləyaqət. Daha sonra bunları qeyd edək. Honesty, doğruluq, dürüstlük deməkdir. Honest, düzgün. Honest, bu sifət olduğu üçün qeyd edirəm. Sifət, üstə gəl isim. Bu şəkildə. Honest, o zaman artikl istifadə olunacaq. Our, honor, honesty, bunlar isə isimdir. Eyə, vərəsəm. Sonra heiress. Bu da vərəsədir, sadəcə qadın cinsidir. Heiress və honorable. Honorable sifət olduğu şərəfli deməkdir. Bu da sifət ismi qeyd etmək lazımdır ki, bu halda işlənir. Tək işlənsə təbii ki, artikl işlənməyəcək. Özündən sonra isim gələrsə, bu halda bu samitlə başlasa da əslində sahit səslə tələffüz olunduğu üçün qarşılarında n artiklının istifadə olunur. An hour, an honorary, an honor, honesty, honest, heiress, honorable. Keçək indi bunlar samitlə yazılıb, sahitlə tələffüz olunan sözlər idi. Samitlə yazılıb, sahitlə tələffüz olunur. İndi əksinə, sahitlə yazılıb, samitlə. Sahitlə yazılıb, ikinci qrup sahitlə yazılır, amma samitlə tələffüz olunur. Yazılıb, samitlə tələffüz olunur. Bu zaman qarşısında artiklının istifadə olunacaq. Artiklı, bunlara aid nümunələr yazaq. Usual, adi deməkdir. Usual, adi deməkdir. Və usual sözündə y səsini verir. İlk hərf y səsini verdiyi üçün, u hərfi y səsini ifadə etdiyi üçün
Bu zaman adi deməkdir. Bu sifətli qeyd edəcəm. Yəni sifət isim işlənərsə özündən sonra article işlənər istifadə olunacaq. Article. A usual. A uniform. Uniforma bu isimdir. Uniform. Gördüyünüz ki, ilk hərf y səsini ifadə edir. Uniform. University. University isimdir. Sonra a user. User istifadəçi. Bu da isimdir. Unit. Bu da bildiyimiz unitlərdir. Hissələr. United. Birləşmiş. United. United birləşmiş sifətdir. Bunda sifət isim qeyd edək. United. Used. İşlənmiş. Sifət isim. Used. Daha sonra union. Union ittifaq, birlikdir, isimdir. Daha sonra unique, nadir. Bəziləri sifətdir. Sifətdir, amma isimdən işlənildiyi üçün onları burada qeyd edirik. Sifət isim. Unique, nadir deməkdir. Useful, faydalıdır. Useful, bu sözdə qeyd edirik. Sifət isim. Tək işləndikdə işlənməyəcək, ancaq isimdən gəldikdədir. Useful, useless, faydasız. Sifət isim. Yəni özünə sonra isim gələrsə işlənəcək article. Universe, kainatdır, bu isimdir. Universe. Sonra universal. Universal, bu sifətdir. Universal. Universal, hər tərəfli, sifət, isim. Məsələn, universal man, hər tərəfli adam. Sifət, isim. Universal man. European, Avropalı. Bunu da qeyd edək. European, Avropalı. Bu zamanda sifət, isim. Tüm bunlardan sonra işlənəcək qarşısında article. Yəni ən işlətməyəcək. Sait, ilk səsi sait deyib elə götürmürük. Səsinə baxacaq. Bunlar saitlə yazıb samitlə tələffüz olunduğu üçün qarşısında article işlənir. Bu qədər.